Erməni Facebook istifadəçiləri vətənpərvər bəstəkar Sevinç Tofiqızının Facebookda paylaşdığı Türkiyə, Azərbaycan və milli qəhrəmanımız şəhid Mübariz İbrahimova həsr etdiyi video kadrları müxtəlif erməni səhifələrində paylaşmaqla rəylər yazıblar. Sosial şəbəkədə tanınmış bəstəkarın paylaşımlarından hiddətlənən ermənilər həmin paylaşımları erməni səhifələrində paylaşmaqla özlərinə xas qaydada həmin paylaşımlara reaksiya veriblər. Milliyyəti və tarixi kökü olmayan bu mənfur erməni dığalarının yazdıqları rəylərdə artıq təhqirə keçdiyini müşahidə edən bəstəkar cavab rəylərlə erməni sosial media istifadəçilərini susturub. Vətənpərvər bəstəkarın cavab rəylərindən hiddətlənən ermənilər onu təhdid etməyə başlayıblar. Tanımış bəstəkar Sevinç Tofiq qızı ilə əlaqə saxladığımızda baş verənləri təsdiq etdi və paylaşımlarında qürurumuz olan milli qəhrəmanımıza əl uzadan düşmən ermənilərin cavabını verdiyini və təhdid olduğunu qeyd etdi. Əminik ki, insanlığı olmayan vəhşiliyi ilə tanınan bəşəriyyətin iyrənc virusu olan bu erməni tayfası bir gün Azərbaycanın şanlı ordusunun qüdrətli əsgərlərinin şücaəti sayəsində layiqli cavablarını alacaqlar.